üstündən bir şey olar ki, xeyrisi nədirsə olmalıdır. Əgər hökumət qərar versə, demək ki, hökumət lazım bilir. Allah nə bilim, Allah bilən məsləhət. İstər məsləhət. Necə gedir? Biləcəri abidənin yanı. Bax bu məhlə arası yaşayan yerlərdə qonşular deyir ki, bax ehtiyac sahibləri var. İndi gedirik. Kvartrat, Elmirə. Hə, kirayə qaldı, hə? Ay evyəsi. Burada ehtiyac sahibisiniz, mən görürəm. Ehtiyacınız var, yardım gətirmişik sizə. Hə. Götür ana, götür. Çok can sağlığı ilə yiyəsən, içəsən. Çox sağ ol. Allah sevdir. Nə olur eləsin. Hər şey tam. Bax burada necə yaşayırsınız? Hansı vəziyyətdə yaşayırsınız ana? Yaşayırsınız. Kirayə qalırsınız, düzmü? Hə. Nə qədər pul ödəyirsiniz? 120. 120 manat. Bir oğlum var. Bir oğlunuz. Neçə yaşı var? 20. 20 işləmir də yəqin ki. Yok. Siz əlaqə nömrəsi deyin. Sizin qapınıza yenə də xeyirxah insanlar qoy döysün. 943-66-23. Bu sizə məxsusdur, bu mobil nömrə. Siz cavablandıracaqsınız. Hə, lap yaxşı. Xalqımıza, vətəndaşlarımızın bu vəziyyətini göstərim. Yaşadıqları durumu göstərim. 120 manat. Bax, bu ağır günlərdə necə, yəni o pulu ödəyə bilirsinizmi? Ödəmişik, hə. Dəhşət. Ama nömrəsi yoxdur. Deyirsə, ceyran, eyti, hardadır. Alıcıq parmağına göz. Hə, yəni bu ünvanı elə tapmaq olar. Hal-hazırda bugün yenə ac qalmarsınız da, bugünlük ən azından ərzağınız oldu. Yox, biz bunu yedik, doymayacaq. Bilirəm, bilirəm, əlbəttə ki, ayıb olar ki, bu nə gözəl pişikdir belə. Bateriyə qədər dözmədi pişik görən kimi, o qədər gözəldir ki. Bax, hala deyək bizdə nə var, bəs yeməyət? Allah bax, baxmaq olar mı? Allah özü getirir. Bax, bu da bu. Sadə bir soyducudur bu vəziyyətdə. Belə. Rəyinizi şad eləsin, həmişə ruhuzu getirsin, neyinim deməyəsin. Sağ ol, ayana, sağ ol. Allah sizləri var eləsin, böyümüşsünüz.